Xoş gördük əziz dinləyicilərimiz. Sevinclə Danış YouTube kanalındasınız. Qonağımızı və mövzumuzu təqdim etməzdən öncə ilk əvvəl səsimdəki dəyişkənliyə görə sizdən üzr istəyirəm. Bu hava dəyişkənliyinə və ümumiyyətlə şəhərdə dolaşan virus infeksiyasına qarşı mənim də immunitet müqavimət göstərə bilmədim və yoluxdum. Amma sizi də verilişsiz qoymaq istəmədim və maraqlı bir mövzu və maraqlı bir qonaqla bugün sizin görüşünüzə gəlmişik. Qonağımız Qələndər Məmmədli, iqtisadiyyat üzrə fəlsəfə doktoru, marketoloq. Xoş gəlmisiniz studiyamıza. Bugün biz Qələndər müəllimlə qlobal trendlərdən danışmaq istəyirik. Ümumiyyətlə artıq həyatımıza yön verən əsas qüvvələrdən biri qlobal trendlərdir və hər birimiz artıq fərqində olmadan özümüz də bu axının içindəyik, gözə görünməz bir axının içindəyik. Məsəl üçün dırnaqarası fast food mədəniyyəti, daha sonra sosial media asılılığı, qadınlarımızın çox təəssüf ki, bədən şəkilləndirmə, eybəcər bədən şəkilləndirmə vərdişləri, daha sonra ev heyvanlarının artıq ailə üzvü kimi qəbul edilməsi, hətta bu da bir qlobal trenddir deyilənə görə. Daha sonra əvvəllər qınaq və hətta günah sayılan bəzi davranışların, bəzi dırnaqarası dəyərlərin daha belə tolerant qəbul olunması və hətta onu qınayanların artıq qınaq obyekti olması, bu kimi trendlər artıq bizim həyatımıza yön verir. Qeyd etdiyim kimi özümüz də bilmədən həmin trendlərə qoşulmuşuq və sanki Qələndər müəllim bütün bunlar hardansa idarə olunur. Biraz konspirologiyaya girdim deyəsən bu arada və sanki böyük kütlələri idarə etmək üçün, manipulyasiya etmək üçün istifadə olunur və gəlin baxaq, doğrudan da bu qlobal trendlər, super güclər və yaxud da ki, hər hansısa bir güclər tərəfindən sifariş olunurmu, idarə olunurmu? Bunun arxasında hər hansı bir iqtisadi maraq və yaxud marketinq və psixoloji manipulyasiya dayanırmı? Bu və digər suallarımız ətrafında bugün Qələndər müəllimlə danışmağa çalışacağıq. Bizim həm şərq, həm də türk dəyərlərimizə bu trendlər nə qədər ziddir və ümumiyyətlə mən bir neçə trendin adını sadaladım. Daha başqa hansı qlobal trendlər var ki, biz onun fərqində deyilik, amma həmin axına qoşulmuşuq və qeydirik. Əvvəlcə mən də bizi izləyən hər kəsi salamlayıram və bu kimi mövzunu gündəmə gətirdiyiniz üçün təşəkkür edirəm. Mən bu məsələni əslində başqa bir kontekstdə hər zaman müzakirə olunur ki, şirkətlərmi dünyaya yön verir, yoxsa istehlakçılar mı? Birinci buradan başlayır müzakirələr. Lakin bunun bir addım əvvəlinə geçsək, biz belə deyim, 20-ci əsr və 21-ci əsrin kəskin nöqtələrində və ondan əvvəlki 20-ci əsr müddətində olan iki generasiya arasında, iki düşüncə və həyat tərzi arasında çox ciddi şəkildə mübarizə olduğunu görürük. Bu modernizm təfəkkürü ilə postmodernizm təfəkkürü arasında belə bir gərgin mübarizə olurdu. Eyni zamanda paralel liberalizmlə sosializm arasında. Bilirsiniz, 90-cı ildə Sovetlər dağıldı, ondan sonra ölkələr müstəqillik əldə etdi. Bu əslində bir nəticə idi. Ondan əvvəlki liberalist yanaşma, yəni azad iqtisadiyyat, azad düşüncə, azad həyat tərzinin bir nəticəsi olaraq insanların daha çox individual yanaşması, fərdiyyətçiliyin ön plana çıxması ilə bərabər bu proseslər öz yerini modernizmdən postmodernizmə keçid baş verdi. Və postmodernizmin məntiqi modernizmdən fərqi nədir? Modernizm, sadə bir şey deyim, ən primitiv baxanda tək tip doğrunun həyatda tək tip doğrunun olduğu, tək baxışın və hər kəsin bu doğru ətrafında birləşməli olduğu, biz müxtəlif hər hansı yollardan geçsək də çıxacağımız doğru, hamımızın gələcəyimiz qənaət eyni olmalı idi. Lakin postmodernist yanaşma bunu kökdən inkar edir və məntiq ondan ibarətdir ki, hərənin öz doğrusu var və hər kəs öz doğrusuna fərqli yoldan gedə bilər. Bu nəyi yaratdı həyatımızda? Çox düşüncəlilik və çox səsliliyi.
və çox düşüncəli, çox səsliliklə bərabər əslində bizim bayaqdan sadaladığımız trendlər də həyatımıza daxil olmağa başladı ki, bu da bir növ şirkətlər üçün yeni fürsətlər və yeni imkanlar yaratdı. Əvvəllər məsələn bir məhsulu bir adda istehsal edib bazara buraxırdı və kimsə bazarı dominasiya edirdisə, bazarda böyük pay sahibi idisə, onu oradan endirmək, onunla rəqabət aparmaq müşkül məsələ idi. Çünki eyni investisiya imkanları və eyni maddi güclərə sahib olmalıydın. Lakin indiki dövrdə məsələn böyük şirkətlə böyük ölçüdə sırf həmin böyük şkalalarda rəqabət aparmana ehtiyac yoxdur. Sadəcə spesifik bir nöqtədəki fərqliliyi qabardaraq sən tutaq ki, məsələn necə deyim, fast food vurğuladınız. Məsələn, çeşidli fast foodlar var. Əslində baxanda hamısı fast food deyirik, amma hər biri bir-birindən hər hansı xidmət ornamentində və yaxud da ingrediyentdə xırda fərqliliklər və nüanslarla fərqlənir və buradan firmalar özlərində yeni imkanlar yaratmaq şansı yaratdılar. Bu da əslində liberalizmin nəticəsi idi ki, yəni iqtisadiyyata, bazara giriş-çıxışların firmalar üçün asanlaşması və əlçatan olması idi. Bu sualınıza qayıtdıqda isə ki, məsələn Türk dəyərləri ilə baxanda əslində bu nöqtədə indi fast food filan, məsələn daha çox Amerika mədəniyyətinin dünyada dominasiyası ilə həyatımıza daxil olmuş olsa da bəzi dəyərlər məsələn indi sizin sadaladıqlarınızdan əlavə də tutaq məsələn spiritualizm kimi, bu ezoterik təbiətlə olan bağlılıq kimi məsələlər bu və ya digər formada şərq təfəkküründə məsələn şamanist inançlarda filan da məsələn təbiətlə olan vəhdət hər zaman ön plana çıxıb. Yəni Türk tarixində də bu kimi amma onlar da şərqdən getdi qərbə. Yəni təkcə qərb bizə göndərmədi trendləri, biz də onlara nələrsə göndərdik. Bu nöqtədə sizə tam razıyam. Məsələn xüsusilə Hindistan və Çin buddizmdən gələn bəzi elementlər, Yaponiyadan gələn bəzi elementlər şərq hər zaman qərb üçün maraqlı olub, amma qərbin bir maraqlı, əslində belə bir söz var, deyir kapitalizm kölgəsində sata bilmədiyi ağacı kəsir. Ona görə məsələn burada elə bir şey var ki, yəni məsələn pizza İtaliyadan çıxıb, amma Amerika bunu kapitalist elementə çevirəndə daha çevik bir formada hazırlayacağı şəkilə salıb belə satır. Yəni əslində bir nöqtədən sonra istənilən halda o şərq dəyərləri motivindən çıxır. Yəni şərqdəki mənası, insanların ona inandığı forma olduğu kimi sabit saxlanılmır. Onu daha istehlaka asanlaşdırılmış və istifadə üçün, çevik istifadə üçün əlverişli hala gətirib o cür təqdim edirlər insanlara və insanlar da əslində o arxadakı bəlkə də mənanı dərk etmədən sadəcə olaraq bir ritualı həyata keçirirlər və bu bir növ insanın hər zaman məna axtarışının qarşılığını tapmağa çalışırlar və bir istehlak mədəniyyətinə çevrilir trend əslində. Amma trendlərin bir tərəfdən düzdür, biz hamımız müəyyən dərəcədə cəmiyyətə verdiyi zərərlər baxımından qınaya bilərik, tənqid edirik trendlərlə bağlı məsələləri. Lakin digər tərəfdən düşünəndə trend dediyimiz şey mahiyyət etibarilə nədir? Müəyyən bir dövr üçün keçərli olan davranış, düşüncə, istehlak vərdişlərinin, yəni bu cəmidir. Yəni bu o deməkdir ki, bu dövr üçün belədir. Yəni 2 il sonra təzədən daha fərqli bir trendə də keçə bilərik. Yəni bu amma iz qoyur da. Müəyyən bir iz qoyur. Yəni özü keçib getsə də amma qoyduğu iz qalır sanki. Onunla razıyam. O qoyduğu izdə nəsə dəyişir. Qoyduğu izdə növbəti trendə sanki yol açır. Onunla razıyam, amma bizim dəyərlər dediyimiz şey necə formalaşıb? Gəlin ona baxaq. Məsələn, biz bu gün deyirik normal. Məsələn, normal sözü norma sözündən gəlir. Norm sözü nədir? Cəmiyyətin müəyyən bir qrupu üçün qəbul edilmiş dəyərlər bütünü əslində. Bəs bu dəyərlər bütünü bundan əvvəlki dövr üçün trend olub. O trenddən qalan izləri biz dəyər olaraq qəbul etmişik və onu normal hesab edirik. Bir də o zaman onun altında yatan müəyyən ideologiyaya əsaslanan trendlər idi. Amma indi bugün daha çox bazar iqtisadiyyatına və marketinqə əsaslanan
oradan irəli gələn trendlərdir? Əslində bazar iqtisadiyyatının gətirdiyi trendlər tamamilə kütləvi istehlaka fokuslanıb. Yəni bu gün baxanda ki biz məsələn əvvəlki dövrə baxanda, əvvəlki məsələn toy adətlərimizdə məsələn xına da var, üzük də var. O bizim yerli trendimizdir. Hə, davamlı trend. Amma və diqqət edin, o da update olur. Yəni günün tələblərinə uyğunlaşdırılır. Əvvəl məsələn xına yaxdı idi, indi henna party olub. Məsələn, avtomatik biraz o uyğunlaşdırmalar, adaptasiyalar davam edir. O dəyərin əslində bir növ cəmiyyətdə qalıcılığını da həyata keçirir. Lakin digər tərəfdən baxanda bu da bir kapitalist elementə çevrilib artıq. Yəni sırf istehlakın aparıcı qüvvəsi və təşviq edici elementidir. Amma digər tərəfdən baxanda bu elementlərin nə qədəri həqiqətən də daha əvvəlki, məsələn 200 il əvvəlki toy adətlərinin içərisində həqiqətən mövcud olub. Olmayıb əlbəttə. Zaman içərisində bəzi elementlər olub. Məsələn ən çox hal-hazırda ailələr arasında mübahisə olunan şeylərdən biri ailə valideynlərlə mi qalmaq, ayrı evə mi qalmaq. Məsələn qədim türk ənənələrində çadırda olub. Çadırda olanda da belə olub ki, ailə evlilik olandan sonra yanından başqa bir çadır ayrılıb və çadır da orada bizim dediyimiz kimi, yəni bir indiki çadırlardan deyil də, yəni böyük bir otaq prinsipindən söhbət gedir və həmin dəqiqə başqa bir ayrılmaya keçib. Amma bu hansı dövrlərdə, hansısa keçidlərdə müəyyən izlər qalıb. Bizim bugün normallaşdırdığımız, normal hesab etdiyimiz şeylər əslində bunlardır. Amma tək-tək trendlərin özünə getsək, məsələn, fast food trendi məsələn, birinci ondan başlayaq. Məsələn, fast food trendi harda formalaşıb? Amerikada. Bunun səbəbi nədir? Qadın da işləyir, kişi də işləyir ailədə və kapitalizm bir nöqtədən sonra sürəti tələb edir və insanlar sürətli yaşayır, davamlı olaraq işləyir və dəyər yaradır və bu arada onları yemək onlar üçün bir zövq alıb oturub nəyisə paylaşmaq yeri deyil. Sadəcə olaraq tamamlanmalı olan bir aktivitedir. Mən başa düşürəm. Yəni məsələnin o tərəfi də var. Amma bu gün artıq fast food bizim şəxsən genofonumuzu o qədər zədələyib ki, həkimlər artıq həyəcan təbilini çalmaqdadırlar. Çünki yeniyetmələrin əksəriyyətində şişmanlıq, yəni artıq çəki problemi var, bəli, hormonal pozuntular və Hashimoto və qalxanvari vəzin funksiyasının pozulması bu artıq qeyd olunub yeniyetmələrdə. Söhbət təkcə artıq yəni müəyyən yaşı ötmüş xanımlardan və ya bəylərdən yeniyetmələrdən söhbət gedir. Yəni bu deməkdir ki, normal deyək ki, evdə yemək bişən ailələrdə belə uşaqlar fast food yeməyə başlayıblar. Fast foodla qidalanırlar. Ona görə ki, onun cəlbediciliyi çox böyükdür. Bunu bir qədər də siqaretlə də müqayisə eləyə bilərik. Məsələn, siqareti də hamı bilir ki, çəkmək ziyandır, zərərlidir. Amma demək olmaz ki, çəkənlərin sayı azalıb. Baxmayaraq ki, bu qədər anti-təbliğatı güclüdür siqaretin. Qutusunun üzərində də yazılır ki, siqaret sizi öldürür, zəhərdir, tütün sizi öldürür. Amma yenə çəkənlərin sayı var. Fast food da həmçinin nə qədər valideynlər arasında təbliğat aparılsa da, uşaqlara deyilsə də ki, fast food yemək sizin səhhətiniz üçün çox ziyanlıdır. Amma yenə də fast food yeyənlərin sayı yəqin ki, azalmır, çoxalır. Yəni burada marketinq sirri nədədir? Yəni bu qədər fast foodu bu qədər yəni populyar eləyən, bu qədər anti-təbliğatın qabağında onu bu qədər dözümlü eləyən nədir? Onun sirri nədir? Manipulyasiyanın, o reklam manipulyasiyasının sirri nədədir? Əslində bununla bağlı mən deyərdim birinci mədəni dominasiya. Amerika bugün bütün dünyada, hətta bizim daimi olaraq ön plana çıxartdığımız şərq mədəniyyətlərinin içərisində belə çox ciddi şəkildə Amerika öz mədəniyyəti ilə dominasiya edir. Və bunu da belə deyərdim ki, son 30-40 ildə bu qədər kütləvi şəkildə əhatə dairəsini genişləndirib. Amma bunun marketinq tərəfinə də gələcəm əslində. Amma məsələn burada əsas nədir? Tutaq ki, filmlər. Hamımız ən çox film industriyasından, məsələn Hollywood dönəmləri, çıxan filmlərin içərisində uşaqların
izləyib gördüyü və avtomatik olaraq imitasiya etdiyi elementlərə baxsaq, tutaq ki, hansısa baş qəhrəmandır. Baş qəhrəmanın istehlak vərdişi necədirsə, sizin övladınıza dediyinizdən çox ona bir çərçivədə verilən doğru o filmlərlə, cizgi filmlərlə ötürülür. Və bu cizgi filmlərdə məsələn baş qəhrəman tutaq ki, məsələn hər hansı bir fast foodu daimi istehlak edir, yaxud da hər hansı bir filmdə bəzən ailənin ən çox belə xoşbəxt olduğu anlar nədir? Məsələn, bu qazlı içkilərin içildiyi, pizzaların yeyildiyi, ya da nə bilim valideyndir, uşağa tez onda mükafat olaraq hansısa bir yaxşı əməlin qarşılığında pizza və yaxud da burger təqdim olunur. Bunun nəticəsində nə olur? Əgər bir şey hər hansı bir fədakarlığın qarşısında əldə edilən bir şey olaraq uşaq qəbul edirsə o informasiyanı, növbəti fazada artıq öz valideyninin onu nə qədər pisləməsindən çox o filmlərdə, cizgi filmlərdə gördüyüdür. Bir ara məsələn trend idi. Çox məsələn Maşa Medved çox izlənilirdi uşaqlar tərəfindən. Sonra məsələn onunla bağlı bir araşdırma oxudum ki, sırf Maşa obrazının uşaqlar üzərində məsələn negativ təsirləri var. Çünki bu kimi nüansların hamısı əslində o uşağın biraz orada şıltaqlığı, uşaqların da hiperaktivliklə bərabər həmin o şıltaqlığa gətirib çıxarır və s. Bunun kimi məsələn davranışlar var. Eynisi digər, biz sadəcə indi bunu görürük, amma digər cizgi filmlər, digər filmlərdə də bəzən ailə ilə oturub izləyirik. Biz hər zaman onu təqib edə bilmərik, orada yerləşdirilən mesajı. Bəzən sadəcə bir səhnədir, amma uşağın onu necə qəbul etdiyini təxmin etmək biraz çətin ola bilər. Bu kimi faktorlar çox ciddi şəkildə yerləşdirilir. Ona görə mədəniyyət dominasiyası, ona görə deyirəm ki, bu Amerika mədəniyyəti hər şeyə kapitalist nöqteyi nəzərdən baxdığı üçün bunu məhz şuurlu şəkildə bu cür edilir. Çünki bu filmlərə yerləşdirilmə, məsələn, adi, belə deyim, Superman obrazı. Superman obrazının qurtarmaq istədiyi və yaxud da Batman obrazından qurtarmaq istədiyi şəhər, ölkə nə olur? Bir yerdən sonra New York, Amerika cəlb olunan, arzulanan şəhərə çevrilir. Bunun qarşısında nəsə etməyin ən yaxşı yolu sadəcə olaraq daha yaxşı alternativ kontent, məzmun yaratmaqdır ki, sən də sənin dəyərlərini və özünə aid olanları əslində bir növ təbliğ edə bilərsən. Bunu məsələn mən ən yaxşı bununla bağlı nümunəni Cənubi Koreya nümunəsini deyərdim ki, Cənubi Koreya çox uğurludur bu barədə ki, düzdür, Amerika sənayesinin müəyyən müsbət tərəflərini alsa da öz filmləri ilə digər ölkələrə öz mədəniyyətlərinin təbliğatını da apara bilirlər. Yəni mən bir şey anlayıram ki, və bunu artıq psixologiyada sübut edir ki, insan bir şey nə qədər çox eşidirsə şuuraltısı onu normal kimi qəbul etməyə başlayır. Yəni bu şuuraltının ümumiyyətlə bir xüsusiyyətidir. Adicə qoxu, parfüm qoxusunu biz təzə parfüm alırıq. Parfümdən bir müddət istifadə etdikdən sonra artıq biz parfümün qoxusunu hiss etməməyə başlayırıq. Normallaşır. Niyə görə? Çünki ilk əvvəl bizim şuuraltımız onu bir təhlükə kimi qəbul eləyir və deyir ki, burada yeni bir qoxu var. Bir müddətdən sonra başa düşür ki, bu qoxu, yeni qoxu mənim sahibim üçün tutalım, heç bir təhlükə kəsb etmir. Artıq onu normal qəbul etməyə başlayır. Bəli. Sonra biz həmin qoxunu hiss etmirik. Həmçində o məlumatlar, o informasiyalardan həmçinin bir yerdən sonra biz o qədər eşidirik ki, o fikirlər, informasiyalar artıq bizim şuuraltımız onu normal kimi qəbul edir. Əvvəl şuurumuz ona müqavimət göstərir, amma bir müddətdən sonra vay günən kimi şuuraltımız onunla barışır. Şuuraltımız barışırsa artıq şuurumuz da yavaş-yavaş ona təslim olur. Və yaxud da ki, bu bayağı musiqiləri də buna misal çəkmək olar. Biz nə qədər çox bayağı musiqi eşidirik. Əvvəl dinləmək istəmirik. Bizi qıcıqlandırır, amma bir yerdən sonra biz artıq görürük ki, biz ona qulaq asırıq, hətta toyda başlayırıq onun ifasında oynamağa da, rəqs etməyə də başlayırıq. Bu deməkdir ki, hər bir fikir nə qədər çoxdursa,
bizim şuurumuz artıq onu yavaş-yavaş qəbullanmağa başlayır və biz trendə artıq özümüz də qoşuluruq onun içinə gedirik. Bir də mövzunu mən araşdırarkən, Qələndər müəllim Google-da araşdırarkən bir deməli məqaləyə rast gəldim. Məqalədə belə bir ifadə var idi ki, sən demə trend watcherlar var. Trend watcherlar, yəni trend axtaranlar, trendə baxanlar var. Onlar izləyirlər ki, tutalım növbəti 2 ildə, 10 ildə hansı trendlər gələ bilər, hansı trendlər aktual ola bilər və onlar həmin o şirkətlərə konsaltinq eləyirlər, konsultasiyalar eləyirlər. Doğrudur. Tutalım ki, heyvanlarla bağlı dünyanın bir neçə yerində ev heyvanlarını saxlamaqla bağlı insanların sayı artır. Demək, nə etmək olar? Biz bunu müəyyən bir şirkətlər var ki, bu ideyanı onlara sata bilərik. Onlar bundan yararlana bilərlər, bəhrələnə bilərlər. Yəni bu haqqda istəyirəm biraz danışaq. Yəni belə əslində belə bir məsum görünən bu trendlərin arxasında əslində doğrudan da böyük bir manipulyasiya İndustriya durur, və bəli. böyük bir industriya durur. Bununla bağlı əslində bayaq dediyiniz fikrə öncə istinad edeyim, ondan sonra deyim. Yəni dediyiniz çox doğrudur ki, kommunikasiyada israr etmək nəticə verir hər zaman. Xüsusilə bizdə marketinqdə belə bir anlayış var. İstehlakçı 5-ci dəfədən sonra sizin reklama və yaxud da kommunikasiyaya məruz qaldıqdan 5-ci dəfə məruz qaldıqdan sonra ona satış etmək mümkündür. Bəzən hətta promotor xanımlar filan yaxınlaşanda adətən məsələn minimum 3 dənə hə cavab verəcəyini sual soruşur. Ondan sonra 4-cüdə məhsullarımıza baxmaq istəyirsinizmi? 5-cidə isə sizə artıq satış aksiyonu həyata keçirilir. Bunlar əslində daimi olaraq bir növ o insan psixologiyasının bayaq o dediyiniz həmin o parfüm məsələsində olduğu kimi bir növ sizi ilk yaxınlaşanda təhlükə olaraq qəbul edir beyin. Daha sonra isə o hə cavabları, yaxınlıq, 5 dəfə məhsula məruz qalmaq, bunlar hamısı bir yerdən sonra artıq şuuraltı onun təhlükəli olmadığını qəbul edir və ondan sonra artıq satış həyata keçirmək üçün siz artıq brendə etibar etdiyiniz üçün onun məhsulunu satın ala bilirsiniz. Bu çox tez-tez istifadə olunur. Heyvan hüquqları ən çox son özəlliklə 10 ildə çox həddən artıq müzakirə olunan mövzudur. Amma bununla bağlı mən də bir araşdırma oxumuşdum ki, daha doğrusu bir jurnalistin belə bir çıxışı var idi. Konkret olaraq bu heyvan hüquqları ilə bağlı məsələlərin bir çoxunu demək olar ki, təbliğatını aparanlar heyvan qidası satan firmalardır. Və bu kimi təşkilatlara xüsusilə dəstək verən, sponsorluq edən QHT-lərə sponsorluq edən firmalar adətən olunur. Amma bu onlarla bərabər həmçinin bu məsələ elə bir vəziyyətdədir ki, bu iş çox ciddi şəkildə sənayeləşib. Xüsusilə genetikası ilə, heyvanların genetikası ilə oynanır. Məsələn, indi pişik cinslərindən, it cinslərindən məsələn indi evdə saxlayanlar var, yəqin ki bizi izləyənlərdən də. Məsələn, Şotland cins pişik Hollandiyada 3-4 ay bundan qabaq qadağan olundu ki, onlar necə? Yəni çoxaldılıb satışı qadağan olundu. Çünki genetikası ilə oynanılmış bir heyvan cinsidir və sənaye məqsədli davamlı olaraq çoxaldılır və amma bir məsələ var idi. Orada işin elmi tərəfində də məsələn 2 Şotland cins pişiyin pişikdən dünyaya gələn pişik cinsində oynaq xəstəlikləri olur. Eyni zamanda it cinslərində də eyni, məsələn, poodle tipli itlərdə bu fərqli şəkildə özünü göstərir və bu heyvanların genetikası ilə oynanıb onların təbiətinə müdaxilə etmək özü bərabərində bir növ yeni, əslində bir tərəfdən bir industriya formalaşır və təbii ki heyvan qidalarıdır, müxtəlif brendlər var bunlarla bağlı ki, davamlı olaraq satışlar həyata keçirirlər. Onlar da bu təbliğata apararaq əslində heyvan hüquqları, bu heyvan hüquqları müdafiə aktivistləri filan bu işlər biraz buna xidmət edir əslində. Sizcə qlobal trendlərə qarşı kimlər müqavimətdə daha çox güclüdürlər və kimlər zəifdirlər? Ümumiyyətlə hədəf kimlərdir? Əslində bu məsələdə elə qarşı qlobal trendlər də
formalaşdırılır bir növ. Mən deyərdim, məsələn, ən son bir neçə il bundan qabaq minimalizm trendi, less is more, az çoxdur məsələsi. Bəli, bu pozitiv əslində. Bir tərəfdən pozitiv trendlər də var. Bəli, bu necədir? Kütləvi istehlakla bərabər əslində daha azın daha çox nəticə verə biləcəyini göstərir. Sonra digər tərəfdən bu yavaş həyatı daha çox mənalı yaşamağı dəstəkləyərək bu tip trendlər də var ki, yəni xüsusilə məsələn İnsanlar adətən necədir? Çox sürətli yaşayır. Bizdə də artıq o formalaşıb. Adi küçədə insanlara diqqətlə, xüsusilə bu məsələn 28 may metrosunun çıxışında durub bir 10 dəqiqə baxsan və yaxud da elə yolda avtomobil sürəndə hamı inanılmaz dərəcədə harasa tələsir. Çox ciddi şəkildə. Soruşsan ki, hara tələsirsən, konkret verə biləcəyi bir cavab yoxdur, amma tələsir. Mən biraz müşahidəm və söhbətlərimdən, özümün də yaşadığım cəmiyyətdir nəticə etibarilə müəyyən fikirlərim formalaşıb ki, yəni bunun səbəbi nədir? İnsanlar yaşadıkları müddət ərzində hər şeyi etmək istəyirlər, çox şeyə nail olmaq istəyirlər, çox şeyin dalınca qaçıb çatmaq istəyirlər. Burada müəyyən qonşuluq effekti var, bəzən qonşu ilə yarışırlar, bəzən sosial mediada izlədikləri hansısa influencer kimi yaşamaq istədikləri üçün və ya daha yaxşı yaşamaq istədikləri üçün davamlı qaçırlar. Amma buna qarşı məsələn bu da bərabərində çox böyük istehlak davranışını və qəlibini formalaşdırır. Çünki çox pul qazanmalısan və çoxlu satın almalısan. Satın alır, bir yerdən sonra məsələn fərqinə varır ki, əslində istədiyi bu deyil. Sonra bir sonraki hədəf seçir özünə, onunla rəqabət aparır. Amma bunun qarşısında digər tərəfdə yeni bir alternativ yaranıb ki, sən bugün yaşadığını hiss etməlisən və məsələ çox şey etmək deyil, etdiyini effektiv etməkdir və həzzinə varmaqdır. Yaşadığın anı düzgün, doğru yaşayıb dadını çıxartmaqdır. Bunun bərabərində məsələn turizm sənayesində də xüsusilə experience based turizm anlayışı da əslində buna gətirib çıxardıb ki, təcrübə əsaslı bir getdiyin yerdə getdiyinin dadına varmaq. Bu trend özü bərabərində mən düşünürəm ki, əslində formalaşdırılan trend o bir növ hərəkətli, sürətli həyatdan bezən digər insanlar üçün alternativ bir yol xəritəsi vermək üçündür. Amma yaxşı trenddirmi? Yaxşı trenddir, amma nəticə etibarilə o da öz istehlak qəliblərini özündə ehtiva etdiyi üçün nəticə etibarilə yenə bizdə marketinqdə belə bir şey var, bazarı segmentləmək. Bu nə deməkdir? Sən bazarı müxtəlif dilimlərə ayırırsan və bu bazarın dilimlərindən özünə ən uyğun olduğunu düşündüyün, sənin məhsulunu alacağın insanları hədəfləyib onlara məhsulu satmağa çalışırsan. Bir növ əslində bu da qlobal bütün 7 milyard, 8 milyard, 8 oldu mu? Dəqiq bilmirəm amma 7 milyarddan yuxarı olan insanı bir növ segmentlərə ayıraraq həmin segmentdən bir növ bu hərəkətlilikdən bezib bəlkə sosial qınaqdan, bəlkə cəsarəti olmadığından və yaxud da özünü hər hansı bir qrupa aid edəcəyi bir qrup olmamasından dolayı bu fikirləri səsləndirməyə cəsarət etməyən insanları bir növ təşviq edib həmin bu yavaş yaşamaq və yaxud da dadını çıxartmaq, təcrübə əsaslı yaşamaq auditoriyasına cəlb etməkdir əslində. Bu da bir segmentləmədir, bu da bir nəticə etibarilə kapitalizmin mahiyyətinə xidmət edir. Yəni qlobal şirkətlər istənilən halda hər bir müasir dünyanın hər bir insanına istehlakçı kimi baxır və necəsə müxtəlif manipulyasiyalardan istifadə etməklə onu nəyəsə almağa, nəyəsə malik olmağa təşviq etməklə məşğuldur, belə düşünə bilərik. Əslində biraz daha irəli getsək, artıq sadəcə qlobal şirkətlər deyil, dövlətlər öz vətəndaşına, universitet tələbəsinə, QHT-lər üzvlərinə müştəri kimi baxır. Yəni müştəri burada sadəcə olaraq nəyisə satmaq məsələsi deyil. Üzv sayını artırmaq da nəticədir. Vətəndaşın
prosesdəki məmnuniyyət səviyyəsinin yüksək olması da bir nəticədir. Yəni bu kontekstdən baxsaq, mən yaxud da universitetlərin yüksək ballı tələbələri cəlb etməsi və ya daha çox hər il, çünki universitetlər indi rəqabət əsaslıdır. Ən sadə bir şey deyim, bir fakültənin əgər müəllimləri, bir fakültə əgər dolmasa, onun müəllimləri işsizdir. Ona görə məsələn universitetlər də bu cür yanaşaraq əslində tələbələri cəlb edərək özünün proseslərini nəzarətdə saxlayır. Məsələn, bəzən o bizim müqəddəs saydığımız peşələr var. Onlar da artıq marketinq belə deyək də alətinə çevrilib. Nə mənada? Mən ilk dəfə tibbi turizm eşidəndə mənə biraz qəribə gəlmişdi. Bu harca bir neçə il bundan əvvəl biz Türkiyəyə gedəndə orada xəstəxanalardan birində eşitmişdik ki, tibbi turizm və Türkiyə bu gün tibbi turizmi inkişaf edən çox doğru. Bəli, ölkələrdən, bəlkə də başda gələn ölkələrdən biridir. Nə fikirləşmişdim, tibbi turizm nə deməkdir? Artıq nə demək olduğunu biz bilirik tibbi turizmin. Və tələbə bunun turizmi. kimi, bəli, bunun kimi bir çox sahələr var ki, elə müəllimliyin özü, həkimliyin özü. Instagramda məsəl üçün reklamlara rast gəlirik ki, necə edə bilərsiniz ki, sizin pasientlərinizin sayı çoxalsın. Yəni bu biraz qəribə görünür bizə. Bu qalsın bir yana. Bir də bu gün bu tibb sahəsinin çox marketinqləşmiş istiqamətlərindən biri kosmetologiyadır və cərrahi əməliyyatlarıdır və bu gün Azərbaycanda qadınlar arasında vəba kimi yayılan çox eybəcər bədən şəkilləndirmə xəstəliyi yayılıb. Yəni biz bunu görürük. Necə düşünürsünüz? Bax bu da indi bir marketinq tərəfidir. Bu da bir istiqamət inkişaf etdi ki, tibb, kosmetologiya və cərrahi əməliyyatı ki, pul qazanılsın, kütləviləşdirilsin və oradan sənaye formalaşsın. Sənaye formalaşsın. Və Azərbaycanda bu görülməmiş bir pik həddə çatdı. Necə düşünürsünüz? Bu marketinq tərəfi o qadınlarımızın içindəki natamamlıq kompleksini tətiklədi-mi, üzə çıxardı-mı? Və ümumiyyətlə hər hansı bir trend gələndə ilə içimizdəki bir o natamamlıq tərəfini üzə çıxardır ümumiyyətlə və bu da, yəni ümumiyyətlə bunu əslində iki cins üzərindən də baxmaq olar. Qadında da, kişidə də. Mən düşünmürəm ki, sadəcə qadınlarda, həm də kişilərdə də, məsələn, fitness yazılma faizlərini son 10 il, 15 il ərzində baxsaq, kişilərdə xüsusilə bədən, yəni orada da bir bədən şəkilləndirmə orada da var. Orada da kütləvi şəkildə belə bir artım var. Bu bir nöqtədən sonra əslində Fight Club filmində bir Brad Pittlə Edward Nortonun avtobus səhnəsi var. Orada məsələn şeyi göstərirlər. Bədən quruluşları üzərindən gələcək dövrlərdəki filmə görə bir fikir söyləyə bilmirəm. Brendlərin məsələn insanlara bunu necə empoze etdiyi ilə bağlı fikirlər səsləndirilir və o əslində 2099 və 2000-ci ilin filmidir. Görürsüz, artıq bu gün biz onu yaşayırıq. Bəli, həmin o trendin başlama nöqtəsi olan filmlərdən də əslində ki, həmin o təbliğatlar bu gün öz nəticəsini verir. Bu bizim kimi cəmiyyətlərdə xüsusilə nəticə verməyinin səbəbi nədir desəz, mən düşünürəm ki, insanlar belə bir məsələ var ki, həm zehin, həm zəka, həm xarici görünüş, hamısını bir kontekstdə dəyərləndirmək bizdə biraz çox olmur təəssüf ki. Yəni bunu çalışıram ən yumşaq formada ifadə edim ki, amma necədir bizdə? İnsanlar daha çox xarici görünüş əsaslı bir dəyərləndirmə edirlər deyə və özləri etdiyi üçün qarşı tərəfin də o cür dəyərləndirəcəyini düşündüyündən həmin özünün artıq başqası necə görər düşüncəsi də başlayır bu cür prosedurları özündə tətbiq etməyə və bu sizin qeyd etdiyiniz əslində natamamlıq kompleksini də bərabərində gətirir. Çünki əgər zehni inkişaf müəyyən bir səviyyəyə çatdıqdan sonra insan qarşısındakını da ağlıyla dəyərləndirir və yola salır və özünün də o cür dəyərləndirilməsini gözləyir. Amma bu olmadıqda və çox istənilən səviyyədə olmadıqda artıq bərabərində əlavə bir bu cür marketinq aksiyaları ilə bərabər də
nə olur? Hiss etdiyi bir boşluq var, bir çatışmazlıq var. Əslində ehtiyac dediyimiz şey nədir? İnsanın balans halındakı pozulmadır. O balans halındakı pozulma nədir? Anlıq olaraq özündə hiss etdiyi bir çatışmazlıq. Məsələn, sadə bir şey deyim də, insan güzgüyə baxır. Hər gün baxdıqdan sonra bir müddətdən sonra güzgüdə özündə hansı qüsuru görməyə başlayır. Hansı ki, kənardan baxan heç bəlkə ona diqqət etmir, amma biz özümüz hər gün baxdığımız üçün bizə hər gün normal gəldiyi üçün bir müddətdən sonra artıq o normalda qüsur görməyə başlayırıq. Və başqalarının da bunu görəcəyi fobiyası ilə artıq yeni bir istehlak, yeni bir davranış ortaya qoyulur. Bu da əslində bir növ çox politik və yumşaq formada kommunikasiya yolu ilə ötürülərək xanımlarda və ya bəylərdə bir vərdiş yaradır. O da artıq bədən şəkilləndirmə və digər davranışların nəticələri deyə düşünürəm. Yəni demək ki, əslində bu manipulyasiyalara bayaq sual verdim. Daha çox kim zəifdir, qarşı kim daha çox az müqavimət göstərir və ya uduzur. Demək ki, daha çox içində nəsə natamamlığı olan və ya da ki, boşluğu olan insanlar əslində düşürlər bu manipulyasiyalara məruz qalırlar. Daha çox. Tam razıyam. İstənilən halda necə olur? İstənilən istehlak vərdişi o boşluğun doldurulma zərurətindən yaranır. Və bəzən hətta məsələn insanlar bəzi insanlar məsələn adi lüks məhsul istehlakına baxar. Lüks məhsul istehlakında həqiqətən o belə deyim də əvvəlki vəziyyətdən yəni deyək ki 2 nəsil, 3 nəsil elita içərisində yaşamış adam onu lüks olaraq baxıb almır. Sadəcə olaraq həyatında hansısa prosesi rahatlatdığı üçün hər hansı bir məhsulu istehlak edir. Amma və onlar istehlak edəndə diqqət edin, bu da əslində yeni dünyadakı yeni trendlərdən biridir. Unbranded formada. Yəni məhsulun elementi, loqosu görünməsin və ya çox gizli yerdə olsun şəklində istehlak edir. Amma biraz o boşluğu doldurmaq üçün istehlak edən insanlarda isə çalışırlar ki, məsələn, diqqət edin brend məhsullarda da biri var üstündə brendin yazıldığı məhsullar var. Biri var sadəcə nöqtə olaraq loqonun yerləşdiyi məhsullar var. Onların hədəf kütləsi fərqlidir. Biri bayaq bu dediyimiz kompleksli auditoriya üçündür. Digəri isə daha çox əvvəllər məsələn necə idi? İnsanlar daha çox göstərmək və vurğulamaq istəyirdi. Bu ictimai qınaq səbəbi ilə biraz ortadan qalxdığı üçün indi bunu necə desin deyə də bilmir. Bir şəkildə məhsulun üstünə yazılsın ki, demədən də anlasınlar ki, bu filan məhsulu geyinir, filan brendi geyinir. Amma digər hədəf auditoriyada diqqət etsəniz, unbranded çalışırlar geyinsinlər. Sadəcə olaraq məsələn çox böyük kostyum markaları var məsələn, heç vaxt baxanda bilməzsən. Sadəcə etiket içəriyə tikilir. Bu bir də bəziləri var. Məsələn, kostyumun üst hissəsində cibin yuxarısına tikilir etiket. Bu ikisi fərqli auditoriyalar üçündür. Dediyiniz məsələni əslində bərabərində gətirir. Buradakı boşluğu fərq edən əslində bir növ biznes sektoru eyni boşluğun kosmetik sənayeni də yarada biləcəyini düşünüb ki, bu kommunikasiya alətləri ilə bunu formalaşdırıb. Ümumiyyətlə dediyiniz o bahalı brendlər hər iki alıcının həm o brend geyməyi qışqıran insanlar, həm də sakit brend geyinən insanlar üçün iki xətt istehsal edir. Bəli. Biri böyük brend üstündə, eyni markanın üzərində böyük hərflərlə yazıla bilər, digərini isə nöqtə kimi. Yəni hər ikisini alıcını əlində saxlamaq üçün. Hər iki. Çünki ikisinin də pulu var. İkisinin də pulu var. Birini seçəcək, digəri isə digərini seçəcək. Yəni onu inkar etsə, onu görməzdən gəlsə, o başqa yerə gedəcək. Hazır almağa istəkli, alıcı kütləsini itirmiş. Hazır almağa istəkli bir adamdır. O da onu o cür dəyərləndirir. Bir də aşırı tolerantlıq adlı bir trend var və mən düşünürəm ki, biz artıq bu trendin içindəyik və özümüz də bilmədən o trendə qoşulmuşuq və çox böyük sürətlə aşağı gedirik və mənəvi tənəzzülə doğru gedirik. Nədir bu aşırı tolerantlıq? Yəni əvvəllər bizə zidd görünən, bizim mental dəyərlərimizə, əxlaqi dəyərlərimizə zidd olan davranışların və hərəkətlərin bu gün normal kimi qəbul olunması və hətta deyərdim ki, əvvəl onları qınayanları qınamaq
Və mən çox təəssüflə demək istəyirəm ki, bunu bizə aşılamağa başladı bizim televiziya kanallarında yayımlanan sosial proqramlar, sosial yönümlü proqramlar. Biz bu verilişlərin vasitəsilə bütün yəni neqativ halları norma kimi qəbul etməyə başladıq. Xəyanət, yəni evli insanlardan üzr istəyirəm, dünyaya uşaq gətirmək, bir neçə arvadlılıq və s. kimi neqativ hallar artıq tamaşaçılar tərəfindən əvvəl emosionalca tərəfdən qəbul olunmağa başladı. Onlara bəraət qazandırmağa başladıq, hallarını acımağa başladıq və onlarla empatiya qurmağa başladıq və qeyd etdiyim kimi onları emosional olaraq qəbullandıq. Və sonra isə bir də baxdıq ki, biz real həyatda da necəsə onların təkrarlamağa doğru sanki meylənməyə başladıq. Əşi, nə olsun? Bəraət qazandırmağa başladıq bir sözlə. Yəni kanallar bu verilişləri reytinq adına satmağa başladılar, məlum məsələdir. Bəs biz onları izləməklə hansı dəyərləri satın almış olduq? Burada sadəcə kanalları deyil, sosial medianın da burada çox ciddi rolu var. Çünki bizim kanallardan başladıq, mən bunu razıyam. Siz nə deyirəm? Məsələn, sosial mediada belə bir məsələ var idi. Daha pisi nümunə göstərərək pisə bəraət qazandırmaq. Məsələn, tutaq ki, kimsə əxlaqsız bir işlə məşğuldursa, daha əxlaqsız bir nümunə verərək, nə olsun filan kəslər də filan şey edir şəklində deyib, o səhvdir. O səhv bu səhvi düz eləmir. Amma bu cürdə bu bir tərəfdən də bu tərəfdən normallaşdırıldı. İkinci tərəfdən də sizin dediyiniz məsələyə gəldikdə, mən onunla da tam razıyam ki, proqramlar bərabərində nəyi gətirdi bizim həyatımıza bu tip proqramlar? Xüsusilə ilk vaxtlarda cəmiyyət elə bir mexanizmdə işləyir, kütlənin şüuru. İlkin vaxtda çox böyük qınaq olur. Sonra bu müzakirə olunur. İnsanlar 4-5 nəfər bir araya gəlir, müzakirə olunur. Müzakirə olanda onlar həmin mühit içərisində öz həyatlarında başqa tanıdıqları real insanlardan da nümunə verməyə başlayırlar və bu məsələ gündəlik məişət mövzusu halına gəldikcə sizin qeyd etdiyiniz kimi normallaşır. Və bu normal hala çevrilmə bərabərində nəyi gətirir? Televiziyada məsələn hər hansı bu cür кейslərdən birində tutaq ki, hər hansı bir yazıçı, hər hansı bir sosial media fenomeni və yaxud da televiziyadakı hər hansı fenomenlərdən biri, ekspertlərdən biri başlayır əsaslandırıb arqumentasiya ilə empatiya yaratmağa. Mən ümumiyyətlə ən böyük tələlərdən birinin cəmiyyətlər üçün empatiya olduğuna inanıram. Empatiya qurmaq yaxşıdır, amma empatiyanın dozasını çox etdiyin anda hər situasiyaya bəraət qazandırmaq mümkündür və hər situasiyaya bəraət qazandırdığın anda gərək heç kimi cəzalandırmayasan. O zaman da sivil mühitdə, yəni artıq heç kimin sərhədlərin harda başlayıb, harda bitəcəyini bilmək mümkün olmur. Bu ən böyük bizdə necədir? Yenə deyirəm, 90'lardan sonra modernist anlayışdan birdən-birə kapitalist anlayışın içinə keçdiyimiz üçün cəmiyyət olaraq o yenilənmiş dəyər mexanizmlərini qəbul etmədən, formalaşdırmadan birdən-birə elə bil ortada qaldıq və indi o axtarışla təzədən formalaşdırmağa çalışırıq ki, əslində biz sivil formada yaşamaq üçün necə bir sərhədlər təyin etməliyik və bu tip nümunələr, bu tip elementlər də daxil olduqca həyatımıza bir növ əslində özdə indi bir çox ailələrdə bu tip proqramlar ailəli uşaqlı izlənir. Yəni normalda mən uşaq olanda bizim yanımızda danışılmayan mövzular ailə, ata, ana, valideynlər oturub televizorda baxırlar. Birinci dəyər itməsi elə buradan başlayır. Çünki televizorda olan bir şey üçüncü tərəfin ağzından danışıldığı üçün, valideynlərin heç biri bunu danışmadığı üçün bu normal bir hal kimi orada gedir. Və o normallaşdıqca axı o uşaq böyüyür. İndi 10 il bundan qabaq, 15 il bundan qabaq başlayan proqramları izləyən uşaqlar bugün 21-22 yaşındadır. Artıq onun normalı odur. Təəssüf ki. Və o normalla o dəyərlər sıradan çıxmağı dediyimiz şey burada başlayır. Və
əslində bu sosial media tərəfi də buradan təzahür edir ki, hə, o da məsələn sən məsələn hər hansı bir hadisəni qınayırsan, onun həyatında həmin element var. O da bu qınağın obyekti olmamaq üçün nə edir? Daha pis nümunə ilə özünü bəraət qazandırmış olur. Bunlar əslində bir-biri ilə tandem təşkil edən şeylərdir. Bir də Azərbaycanda qara PR çox effektli şəkildə işləyir. Yəni bugün bizdə qara PR-dan, linç olunmaqdan heç kim qorxmur. Əksinə, hamı məşhur olmaq istəyənlər, özünə reklam qazanmaq istəyənlər ağ PR-a yox, qara PR-a üst tutur. Yəni provokasiya çəkir kimisə, skandal yaratmağa çalışır. Amma qərbdə tutalım, insanlar, hətta məşhurlar bundan çox qorxurlar. Çünki qara PR-dan sonra artıq onların karyeralarının hətta sonu gələ bilər. Bizdə isə qara PR bir karyeranın başlanğıcı da ola bilər, hətta pik səviyyədə qaldıran bir element ola bilər. Yəni niyə bizdə qara PR bu qədər effektivdir? Show biznesdən. Show biznesdə deyə bilərik, yaxşı. Əslində oradan başladı. Çünki əvvəlki nümunələrdə qayıtsaq bir 15 il, 20 il əvvələ çıxan nümunələrin şəxslər hamısı məsələn çıxırdı özündən əvvəlki oturuşmuş belə deyim səhnədə özünü sübut etmiş sənətçiyə bir atmaca atırdı, o cavab verirdi və insanlar onu tanıyırdı. Bunun eynisi marketinq sektorunda da Azərbaycanda oldu məsələn, hətta yazıçılıq sektorunda da oldu. Məsələn, yazarlardan biri çıxdı, əvvəlki ədiblərdən birinə atmaca atdı. Show biznesdə deyil, elə yazarlarda da var, jurnalistlər arasında həmin var. Proses oradan proyeksiyalandı oraya doğru ki, hamı gördü ki, bu işləyir, işləyən metod davam etdi. Bugün isə artıq elə bir nöqtəyə gəlib ki, əslində bu proseduru keçən dəfə dərsdə tələbələrimlə müzakirə etdim. Bu yaxınlarda televiziya kanallarının birində bir xanımın кейsi var idi və çox kütləvi şəkildə qınaq obyektinə çevrildi və proqram dayandırıldı nəhayətində. Həmin keysdə eyni situasiya əslində yaşandı. Mən dedim ki, siz olsanız bu prosesin PR meneceri olsanız necə idarə edərdiniz? Məsələn, və bunu müzakirə elədik. Addımlar necədir əslində? Niyə işə yarayır? Bir, Azərbaycan cəmiyyətində ölkə 10 milyonluq bir əhalimiz var. Və burada sənin çox kütləvi nə isə məsələn dar sektorda edib nəticə almağın, öz bazarını formalaşdırmağın biraz çətindir. Çünki insanlar qiymətdə və s. məsələlərdə rasional düşünürlər və satın alacaqları şeyə nəyəsə pul verəndə bir diqqətlə düşünürlər ki, müəyyən bir belə deyim, yüz ölçü bir biçirlər ki, mən buradan bu pulu verəmsə fayda almalıyam. Və bunun da bərabərində sən əgər nəsə əldə etmək istəyirsənsə, gərək kütləvi nəsə eləyəsən. Yəni çox böyük kütləyə xitab eləməlisən ki, onlardan tutaq ki, məsələn 1000 nəfərə görünməlisən ki, 5 nəfər müştəri tuta biləsən və yaxud da 5 nəfər səni tanıyan və ya səndən əməkdaşlıq edəcək adam tapa biləsən. Ona görə də bizdə ümumiyyətlə dünyada da belədir, çox yerdə əslində bir şeyin xəbər dəyəri daşıyıb kütləviləşməsi üçün neqativ olması lazımdır. Yəni pozitiv bir şey çox nadirən olur ki, insanlar pozitiv bir şeyi paylaşır. O da çox xüsusi olur. İndi hal-hazırda biraz postmodernist dövrdə, bayaq ona görə vurğuladım. Postmodernist dövrdə yaşadığımız üçün bir nöqtədən sonra bu çox paylaşıldığı anda yenə başlayır neqativ tənqidlər həmin o pozitivliklə bağlı ki, bəsdir da, məsələn, bununla bağlı yetəri qədər paylaşdınız kimisindən. Bu, ona görə də neqativ olan daha çox kütləyə çatdığı üçün proses ardıcıllıq belə olur. Birinci olur, neqativlə tanındı. Sonra 3-5 ay sonra həmin adam 3-5 ay görünmür ortada. Həmin xanım da yoxdur hal-hazırda ortada. Sonra 5 aydan sonra hansısa bir xeyriyyə məqsədli bir fəaliyyətlə, hansısa bir xeyirxah əməllə ortaya çıxır və bir anda kütlə nə olur? Bayaq dediyim o neqativi, daha pis nümunəni görüb pisi bağrına basmağa başlayır. Deyir ki, hə, məsələn, tutaq ki, filan yerdə filan adamlar var, heç varlılar var, heç bu qədər xeyriyyə eləmirlər. Məsələn, tutaq ki, bu adam gəldi, buna bu qədər pis dediniz, amma məsələn, tutaq hansısa internata gedir, hansısa yaşlılar evinə gedir, heyvanlarla bağlı bir
aksiyaya qoşulur, nəyəsə bir yerdə və artıq o nə edir? Özünə yeni bir kütlə konsolidasiya edir. Və o konsolidasiya edilən kütlə artıq bir növ onun tərəfdarına çevrilməyə başlayır. Biraz da əlavə investisiya qoyub, görünürlüyünü artırıb, daha simpatiya yaradacaq fəaliyyətlər elədikcə köhnə neqativ unudulur. Biz ümumiyyətlə bu həmişə deyilir, biraz belə klişe olub, amma daha çox unutqan xalqıq. Yəni məsələn Türkiyədə sən nə edirsən elə, neqativ bir şey eləmisənsə, unutdurmaq onu çox çətin məsələdir. Sərtdir və unutmur. Həmişə xatırladır onu sənə. Qərb də elədir. Qərb ümumiyyətlə yəni onu dediyin anda sən artıq hər yerdə bütün səninlə bağlı bütün kapitalist və kommersiya fəaliyyətləri dayanır. Sən artıq sıradanlaşırsan. Bizdə isə dediyim kimi artıq onun bir alibi də formalaşdığı üçün cəmiyyət də bir tərəfdən sonra eləcə maraqlanır ki, görək nə olacaq, bu yenə nəsə deyəcəkmi, deməyəcəkmi? Sanki doğrudan da çox mərhəmətli olduğumuz üçün mü başımıza gəlir bu? Mərhəmətlik əslində cəmiyyət olaraq, amma bir tərəfdən unutqanlığımız daha çoxdur məncə. Bəlkə də mərhəmətdən irəli gəlir. Kin saxlamamaqdan, tez bağışlamaqdan. Kin saxlamırıq. Ümumiyyətlə mən düşünmürəm ki, biz hər hansı bir tarixi düşmənlərimizlə bağlı məsələlərdə belə bizim insanımızın reaksiyalarına baxın, qarşı tərəfin reaksiyalarına baxın. Bizdə heç vaxt o ciddi aqressiya və kin məsələləri yoxdur. Yəni bunu bir mənalı bir şəkildə deyə bilərəm. Bir də Qələndər müəllim son dönəmlərin elə qərbdə yayılan bu qlobal trendlərindən biri child free, yəni uşaqsızlıq və bir də ki poliamor və ya alternativ münasibətlərdir. Yəni child free dedim nədir? Uşaqsızlıq, poliamor isə yəni rahat sevgi, yəni heç birindən çox vektorlu münasibətlər. Hə, yəni heç bir-birinə asılı olmayan, emosional asılılığı olmayan münasibətlərdir. Və bunun arxasında hansı tutalım kommersiya məqsədləri dura bilər. Yəni əslində uşaq olanda alıcılıq qabiliyyəti çoxalır. Uşaq olmayanda isə alıcılığı zəifləyir də, yox. Yəni bir ailənin əsas istehlakçı kimdir? Ailədir. Qadın, kişi və ailə və uşaq. Məsələnin iki tərəfi var əslində. Bir çox iş yerlərində, təəssüf ki, ölkəmizdə də olub, dünyada da bu məsələlərdə nəzarət olunur. Xanımın işə götürəndə onun evli olub olmaması, uşaq sahibi olmaması kimi məsələlər soruşulur. Yaxın gələcəkdə planlaşdırılıb, planlaşdırmadığı, bəli. Bunun səbəbi nədir? Çünki uşağın olması bir xanımın minimum 4-5 ay və ondan sonraki periodda da ən azından 3-4 illik həyatına və iş fəaliyyətinə təsir etmə ehtimalı yüksəkdir. Əslində mən deyərdim elə child free məsələlərinin gətirdiyi şey də budur. Çünki biraz mən bu məsələlərdə çox radikal fikirlərim var. Xüsusilə məsələn xanımların əmək bazarına daxil olması ilə bağlı. Xanımların əmək bazarına daxil olması xanımların özünün iqtisadi azadlığı baxımından çox yüksək bir məsələdir əlbəttə. Amma digər tərəfdən bunun xüsusilə təbliğ edilməsinin arxasında yatan bir səbəb də əgər biz 3 nəfər bir tort bişirsək və bunu 6 nəfərin arasında bölsək, adama düşən tort payı yarım olacaq. Yəni amma biz 6 nəfərin 6-sının da iştirakı ilə bir tort həm tort böyük olur, həm də adama daha çox pay düşür. Yəni bu məsələlərdə biraz indi məsələn diqqət edin, fərqli oyun industriyaları ilə, startap təşəbbüskarlıqla uşaqların da əmək bazarına daxil edilməsi bu və ya digər formalarda artır, kütləviləşir. Bu biraz hardasa mən deyərdim, yenə kapitalizmin gətirdiyi bir nəticədir ki, daha çox istehsalat olmalıdır. Daha çox dəyər yaradılmalıdır ki, daha çox istehlak olunsun. Və burada elə bir nöqtədədir ki, iş. Yəni o child free-nin məsələsi də hardasa bunun nəticəsi olaraq nə olur? Xanımların da karyerası var, bəylərin də karyerası var. Bunu indi məsələn necə kompensasiya etməyə çalışırlar? Atalara da
məsələn, uşaq dünyaya gəldiyi müddətdə icazələr verilməyə başlanır. Bu tip nüanslar, məsələn, diqqət edin, xanımlar əmək bazarında çox ciddi diskriminasiya var xanımlarla bağlı. Ən çox əmək haqqı məsələlərində xanımlara daha aşağıdır. Orta əmək haqqılara baxsaq, hər zaman xanımlar daha aşağı vəziyyətdədir aldıqları əmək haqqı baxımından. Digər tərəfdən bunun səbəbi odur ki, əslində xanımlar hər an evlənə bilər, uşaq dünyaya gətirə bilər və xanımlar da yəni işə götürülməməkdənsə bu şərtlərlə razılaşır və bunu qəbul edirlər. Bunu kökdən həll edəcək şey də əslində child free şuurunun cəmiyyətdə kütləviləşməsidir ki, hal-hazırda əslində dünyada kifayət qədər istehlak edəcək insan var. Amma istehsalı kütləviləşdirəcək və dayandırmayacaq formada davam etməsi üçün child free məsələsidir. Gələk o poliamori və bunun əslində bir digər poligamiya da var, amma bu məsələ biraz nə ilə əlaqədardır deyərdim. Mən əslində bunun şuurlu bir şəkildə olduğunu düşünmürəm. Yəni şirkətlərin və s. təbliğatı ilə. Bu nəyin nəticəsidir? Çeşidliliyə o qədər öyrəşir ki insan. Bir nöqtədən sonra o qədər çox alternativ və çeşid, bir də əvvəlki kimi baxsaq köhnə dövrlərə, nə idi? İnsan biri ilə ailə qururdu və onunla bərabər yaşayırdı və gördüyü o idi. İndi isə sosial media, kommunikasiya, interaktivlik, baxın, əslində mənim bu dediyim fikir biraz bir nöqtədən sonra bu prosesi normallaşdırmağa gətirir əslində bu da. Amma yəni normallaşdırma deyil də arxasındakı məntiqi izah etmək üçün deyirəm sadəcə olaraq. Çeşidlilik nəticəsində insan hər yerdə davamlı olaraq o qədər çeşid. Məsələn, bir gün geyindiyi paltarı ikinci gün geyinmir, bir gün yediyini ikinci gün yemir. Onun davamlı olaraq da eyni insanla da uzun müddətli münasibət məsələləri artıq bezdirici gəlir deyim, ya sıxıcı gəlir. Onun nəticəsi olaraq da hal-hazırda formalaşan trend yaranır sosial mühitdə. Bu normaldırmı desəniz, məncə normal deyil, amma normanın tərifindən yola çıxsaq ki, norma nədir? Normada dəyərlər formalaşan dəyərlərdir. İndi yəni cəmiyyət tərəfindən qəbul edilmiş norm dəyərlərdir. Bu trendlərin qarşısında yəqin ki, əlavə əks təbliğatı aparacaq yeni trendlərin də formalaşacağını düşünürəm. Məsələn, gender neytrallığı ilə bağlı dünyada çox ciddi şəkildə kütləvi təbliğat var idi. Bunun arxasında yatan səbəb o idi ki, bu dilə gətirilsə də gətirilməsə böyük bir sənaye var. Dünyada 5 trilyon dollara qədərlik bir istehlakdan söhbət gedir. Sırf gender neytrallığı ekosistemində. Onların istehlak vərdişi, xüsusilə geyim sektorundakı istehlakdan söhbət gedir. Yəni sadəcə Amerikada 1.2 trilyon dollardan söhbət gedir bir illik istehlakdan. Bunun qarşılığı olaraq da hal-hazırki vəziyyətdə gəlinən nəticə nədir? Görürsünüz, məsələn, Amerika ən son, məsələn, bununla bağlı fərqli bir mövqe ortaya qoydu. Trump fərqli mövqe ortaya qoydu. İtaliyada da eyni şey oldu. İtaliyada fərqli mövqe ortaya qoydu. Macarıstan əvvəldən əslində bu məsələlərdə çox konservativ mövqe daşıyan ölkə olub. Onsuz da şərq hər zaman məsələlərdə əvvəl kimi sabit qalır. Bunun səbəbi nədir bəs? İstər child free, istər gender neytrallığı əhalinin artımını yavaşladan elementlərdir. Çinin dünyadakı dominasiyası başqa bir ekosistemi gətirir bərabərində və Çinin dominasiyası nədir? Əhalinin çoxluğundandır. Və bunun nəticəsi olaraq Amerika hal-hazırda fərqli bir alternativ tapmalıdır və bunun üçün də əhalinin artımını yavaşladacaq bütün elementləri mane olaraq ortadan qaldırmağa çalışır. Bu artıq yeni bir trenddir. Çünki bundan sonra bir də belə bir şey deyim. Bu kimi trendlərin əksəriyyətinin çıxış nöqtəsi dünyada dominant gücün sahibi olan ölkə hansıdırsa odur. İndi məsələn dünyada bir trenddə alternativ bir güc mövqeyi olduğu üçün o biri tərəfdən gələcək, əslində baxdığımız vaxt Amerikadan da tarix etibarilə mədəni zənginlik və dərinlik etibarilə daha geniş mədəniyyətə sahib fərqli bir dominant güc formalaşır
Çin. Və Çinin dominasiyası eyni zamanda sosial həyatda, iqtisadi faktorlarda çox kütləvi dəyişiklik yaradacağı da qaçılmazdır. Bunlardan artıq məsələn Amerikanın aldığı qərarlar, hətta diqqət edirsinizsə sosial şəbəkələrin bir çoxu loqolarını dəyişdi qısa müddətdə. Əvvəl necə idi? Gradient rəng keçidlərinin olduğu. Baxın biz məsələn bir marketinq mütəxəssisi, biz bunu məsələn düşünmürük ki, niyə gündəlik həyatımızda istifadə edirik və bilmirik. Amma o gradient keçidin mənası gender neytrallığına şuuraltı işarə idi. Amma dəyişən kimi trend Amerika bununla bağlı sərt bir çıxış ortaya qoyan kimi nə oldu? Sosial şəbəkələr birdən-birə o gradienti ortadan qaldırdı. Hamısı əvvəlki default loqolarına qayıtdı. Bu həmin digər alternativ bir güc mənbəyinin formalaşması ilə əlaqədardır. Bir də bu pozitiv və neytral trendlər də var. Məsəl üçün bayaq bir balaca danışdıq biz əvvəldə. Bu Hindistandan və Çindən gələn və ya yaxın şərqdən, uzaq şərqdən gələn daha doğrusu bəzi elementlərdir. Bunlar da yoqadır, sonra meditasiyalardır, müəyyən spiritual ayinlərdir. Bunların özü də bir böyük bir marketinq əslində hədəfidir. Tamamilə hədəf odur, marketinqdir. Tamamilə razıyam. Əslində bu məsələdə necədir? Mən düzü insan bu nəyəsə inanmaq ehtiyacı yaranan gündən hər zaman olub. Hətta belə bir söz var ki, insan heç nəyə inanmırsa da heç nəyə inanmadığına inanır, yenə nəyəsə inanmış olur. Bu nöqtədən baxanda və əgər biz bütünüylə hər şeyi inkar edib sadəcə həyatı rasional bir məntiqlə yaşasaq ki, robot kimi, burada o enerji olmadığını qəbul etsək, digər bütün hər şeyi qəbul etsək, çox sıxıcı olar deyə düşünürəm. Ona görə də bu məsələlərdə insanın o məna axtarışı və əlində olmayan belə hadisələr var ki, nəticəsini dəyişmək bizim əlimizdə deyil. Və bununla barışmaq insana çətin gəlir. Ona görə də hardasa bu və ya digər formada bu spiritualizm kimi və yaxud da bu fərqli enerji və s. kimi, məsələn, nədir? Yaxşı düşünüm, ancaq yaxşı düşünsəm hər şey yaxşı olacaq. Toksik pozitivlik deyilən bir şey var. Buna gətirib çıxardır və bu, mən düşünürəm ki, bu məsələ elə bir nöqtəyə gətirir ki, biz bəzən olur ki, hər hansı başqa bir faktor sənin fəaliyyətinə təsir edir və alınmır. Alınmadığı zaman sən onu o cür qəbul etsən ki, bu nəticəni dəyişmək mənim əlimdə deyildi. Bu biraz insanı bir növ ya yaxud da özünün hər hansı bir səhvi ilə bağlı bir şey, hər şey özünü günahlandırsa, bir nöqtədən sonra beyin artıq mən düşünürəm ki, iflas edər. Ona görə də beyin özü məcburən özünü qorumaq üçün belə alternativlər yaradır ki, məsələn, bu əşi sənin əlində deyildi, nəticəni dəyişdirmək sənin üçün deyil və yaxud da enerjində yəqin hardasa neqativlik eləmirsən, ona görədir. Bu kimi məsələlərlə karma və yaxud da hansı elədiyinin nəticəsidir, karma dediyimiz məsələ ilə bağlı. Bu kimi məsələlər biraz mən düşünürəm ki, hardasa bu ehtiyacdan yaranır. Rahatladır biraz. Əlbəttə ki, rahatladır. Yəni mən meditasiya və ya hər hansı bir şeyin insana zərər, ən azından digərləri kimi toksik və iri həcmli zərər verən bir şey deyil. Amma burada bir nöqtə var. Mən ən böyük təhlükə nədir xüsusilə spiritualizm məsələlərində? New Age communitylər formalaşır, cəmiyyətlər. Məsələn, əvvəl Anadoluda hər zaman təkkə mədəniyyəti ilə cəmaatlıqlar filan, indi də var, dini icmalar filan formalaşır. İndi bunun gətirdiyi bir şey var ki, bir nöqtədən sonra işbazlar ortaya çıxmağa başlayır və insanların bu ehtiyacından yeni nəsil üçün formalaşmış dini icmalara bənzər şəkildə spiritualist icmalar yaradırlar. Bu da bərabərində sui-istifadəyə gətirib çıxardır. Əvvəl bilirsiniz necədir? Dini inanc mexanizmlərinin hamısının dogmatik bir çərçivəsi var idi və mərkəzdə bir yaradıcının insanlara qoyduğu qaydalar çərçivəsində hərəkət edirdi. Burada isə o qaydaları və çərçivəni ortadan çıxardıb sadəcə olaraq fərdi hüzur
çərçivəsində olanda insanı manipulyasiya edib daha təhlükəli bir canlıya çevirmək çox daha asandır. Ona görə bu məsələlərdə biraz ifrata varmamaq lazımdır. Fərdi səviyyədə əlbəttə kim nə edirsə məşğul olursa ola bilər, amma sırf bunu icma səviyyəsinə gətirib hər hansı bir şəkildə bir yenə ağıl hocası deyirlər türklər. O elə bir şeyə gətirib onunla davam etdirmək biraz təhlükəli ola bilər. Mən ona inanıram. Bir də qlobal trendlərdən biri gələcək, hələ ki bu trendlərdən biri. Yəni artıq hiss edirik bir süni intellektdir. Yəni ChatGPT kimi süni intellektin ondan faydalanmaq, yəni bu artıq həyatımızda var və bir də robotlar. Artıq robot xanımlarla evlənmək, evlilik üçün robotlar istehsal olunmaq, bəy robot, qadın robot kimi artıq gələcəkdə bir trend, belə bir trend gözləyir. Biz açığı bu trendin geniş vüsət alacağına mən şəxsən inanmıram. Əlbəttə almayacaq. Məncə alınmayacaq, amma bu artıq gəlmək üzrədir. Çünki mən düşünürəm ki, bir insanın mütləq bir insana ehtiyacı var. Yəni necə düşünürsüz? Ümumiyyətlə bu trend watcherlar indi bunu gələcəyini belə görürlər. Bəlkə də bu da indi bir məlum məsələdir ki, bir manipulyasiyadır da, bir arxasında böyük robot satışı durduğu üçün ona görə onu pula çevirmək lazım necəsə. Bəs bu qədər pul xərclənib ChatGPT-lərə, süni intellektə, onu necəsə bir və heç bir gəlir məqsədi güdməyən bir təşkilat həyatında. Onun artıq monetizasiya forması kim olacaq? Artıq real robotlar olacaq. Yəni necə düşünürsüz? Bax siz bizi gözləyə bilir belə bir trendi. Mən onu deyim əvvəlcə, süni intellektlə bağlı proses mən özüm texnofil, yəni daimi texnologiyanı izləyən və mümkün nəticələri ilə bağlı bir növ futuristik təsəvvürü olan biriyəm. Amma bu məsələlərdə biraz bəlkə də bu təbii ki mənim şəxsi fikrimdir, amma məni qorxudan tərəfləri də var. Öncə sizin dediyiniz məqamlara toxunum. Mən sadəcə bunun bilirsiniz telefonlarda da var. Məsələn, yeni telefon çıxanda bəzi brendlər, bilmirəm, brendin adını çəksəm olarmı? Bəzi brendlərdə belə bir şey olur ki, xəbər yayımlayırlar, nə bilim, güya böyrəyini satdı, nə bilim, nədir telefon almaq üçün. Bunlar sadəcə olaraq ictimaiyyəti idarə etmək üçün və yaxud da bir növ əsaslandırma yaratmaq üçün PR elementlərdir. Robotla evlilik məsələləri də ya şəxs olaraq populyarlaşma ehtiyacından yaranır, ya da firmaların bunu təbliğat etməyi və robotla bağlı istifadənin populyarlaşması üçündür. Təbii ki, növbəti dövrlərdə yalnızlıq insanların növbəti dövrlərdə bəlkə də trend xəstəliklərindən biri ola bilər. Onun nəticəsi olaraq bu məsələlər ola da bilər. Onu istisna olunmur, amma mən düzü çox da inanmıram belə bir şeyə. Bunun sadəcə olaraq bir PR xarakterli fəaliyyət olduğuna inanıram. Amma gələk ChatGPT-nin bir trend olaraq həyatımıza toxunuşu və növbəti fazada nələr ola biləcəyi, bu proses ardıcıllıqla gedir. Rəqəmsallaşma, süni intellektləşmə, robotlaşma. Əslində düzdür, paralel fəaliyyət gedir, amma əslində ardıcıllıq, məntiqi ardıcıllıq bu cürdür. İndi rəqəmsallaşmanın gətirdiyi nəticəsi olaraq bir data yığıldı və bu datanın fonunda artıq hərəkət ardıcılığı təyin olunduğu üçün süni intellektləşmə oldu. Süni intellektləşmə oldu. Süni intellektləşmə ilə bərabər də həmçinin növbəti fazada artıq robotlaşma. Yəni süni intellekt olandan sonra onun robota çevrilməsi sadəcə olaraq bir hər hansı bədəni olan bir şeyin içinə aparatı yerləşdirmək və onu hərəkəti keçirməkdir. Amma burada növbəti fazada məni ən çox narahat edən və tərəddüd etdirən nədir? Mən özüm bir dəfə sosial mediada da paylaşmışdım hətta bununla bağlı. Süni intellektin özünə yazdım ki, səncə yer üzündəki ən təhlükəli varlıq nədir? Birinci insanı yazdı. Yəni bunun növbəti fazasında süni intellektin özünün bir gün süni intellekt yarada bilmə potensialı formalaşarsa, robotun robot istehsal mədəniyyəti formalaşarsa, bunun gətirəcəyi və bu qədər daxil olan inputlarla ki, biz hamımız əslində insanı niyə təhlükəli qəbul edir? İnsanları yaratdığı məzmun sayəsində. Yəni bu qədər daxil olan məzmunlarla insanı təhlükəli qəbul etdikdən sonra ki, faza ilə bağlı biraz
tərəddüdlərim var. Amma gündəlik həyatımda çoxmu istifadə edirəm desəz, inanılmaz çox istifadə edirəm. ChatGPT xüsusilə demək olar ki, şəxsi assistent kimidir. Yəni bu gün yanında bir insan gəzdirsən, 1000 manat versən, onun yerinə mən məsələn və o qədər dəqiqliklə yerinə yetirməz. Mən ödənişli istifadə edirəm və kifayət qədər də məsələn digərlərinin də demək olar ki, mənim telefonumda sadəcə bir dənə papka 6 süni intellektin hamısının əpi var. Və lazım olanda fərqli məqsədlərlə hər birindən istifadə edə bilirəm. Amma gələcəklə bağlı məsələlərdə biraz bu istiqamətdə tərəddüdlərim də var. Yəni bu istisna olunmur. Amma yaxın gələcəkdə nəyi görəcəyik desəz, hibrid insan modellərini görəcəyik məncə. Bəli. O məsələ evlilikdə onlar da nəzərdə tutulur. Hibridlərlə. Hibriddə necədir? Bədənin müəyyən hissələri robotla inteqrasiya olunur, dəriyə çip yerləşdirilməsi, məsələn, Neuralink bilirsiniz artıq beyinə yerləşdirilən çip, hər hansı bir dili öyrənmək istəyəndə o çip sayəsində öyrənilməsi, bunlar artıq teorik olaraq mümkün olan şeylərdir. Amma icrası real olacaqmı? Real praktikanı məncə yaxın zaman ərzində görəcəyik. Yəni bundan bağlı. Ola bilər bəlkə Neuralink olmasın, başqa Çin tərəfdən gəlsin, amma görə bilərik. Yəni bu istisna olunmayan bir şey. Yəni bir neçə il bundan əvvəl baxdığımız filmlər var idi ki, hardakı süni intellekt insanlığa qarşı çıxır, insanlığa qarşı müharibə aparır. Demək ki, onları əslində belə proqnozlar onları proqnozlaşdırır. Negativ proqnozlar var yəni. Black Mirror serialı var məsələn. 7-ci sezon artıq yayımlanıb. Məsələn, o serial sırf əslində mən düşünmürəm ki, o serial futurist bir serialdır. O serial sadəcə insanları bayaq dediyim kimi o böyük mədəniyyət insanları yeni texnologiyaya hazırlatmaq üçün bir növ təbii ki, orada yəni bir növ neqativ tərəfdən baxır proseslərə, amma yenə də insanları o texnologiyaya və gələcəyə hazırlamaq üçündür. O dediyiniz filmlərin də bir çoxu əslində Steven Spielbergin idi, səhv etmirəmsə, süni intellekt filmi var idi əvvəl. Yəni bu kimi bəzi filmlər var ki, düzdür, bir tərəfdən futurist, amma bir tərəfdən də insanları yeni texnologiyaya hazırlamağa məqsədinə gedir. Demək ki, əslində insanı biz bu qədər qlobal trendlərdən danışdıq, onların gətirdiyi yan təsirlərdən danışdıq. Əslində bunlar qaldı bir yana, insanlığı gələcəkdə süni intellekt adlı böyük bir əslində ziyan gözləyir və qorxu gözləyir. Əslində mən bununla bağlı sözünüzdə tam razıyam və bunun yeni bir sənaye inqilabının başlanğıcı olduğunu düşünürəm ki, biz artıq bundan sonraki dövrdəki biz məsələn həyatlarımızı dəyişən ən önəmli son 20 ildə sosial medialardır. Bütün ünsiyyət formamızı dəyişdi, özümüzü ifadə formamızı dəyişdi, mən duyğusunu daha çox qabartdı. Növbəti fazada süni intellektin bu qədər kütləviləşməsinin həyatımızda yaradacağı təsirlər artıq çox ciddi şəkildə fərqli nəticələr göstərə bilər. Bir də bunu nəzərə almalıyıq ki, biz süni intellektin o kompüterlər ilk çıxanda otaq boyda kompüterlər olur deyə o fazasındayıq hələ. İnkişafın ilk 1-2%-dəyiq. Bizi olan olduğumuz hissə süni intellektin inkişafının ilk 1-2%-dir. Hələ bunun daimi inkişaf edib, hələ ekosistemin daha da təkmilləşdiyi variantlardakı məsələlərdə məsələn individualizm hansı səviyyəyə gedəcək, ailə anlayışı necə qurulacaq, oraya da təsir edəcək. Sosial həyata da bunun təsirləri mütləq surətdə olacaq. Demək ki, belə çıxır ki, qiyaməti süni intellekt gətirəcək. Onu bilmirəm artıq. Allah qorusun, belə bundan başqa yəqin ki, deyəsi bir sözümüz yoxdur. Çox təşəkkür edirəm Qələndər müəllim. Mən təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Bu artıq gələcək nəsillərin deyəsəm üzləşəcəyi çətinliklər olacaq. Biz indi burada danışdıqca bir balaca futuristik səslənə biləcək, amma bilmək olmaz yəni. Bəlkə gələcək nəsil deyirik 5 ildən sonra, bəlkə 10 ildən sonra və yaxud da ki 20 ildən sonra bu növbəti bir trend bizi gözləyəcək. Allah qorusun. Çox təşəkkür edirik. Mən təşəkkür edirəm. Maraqlı Sağ olun. söhbətiniz üçün, maraqlı müsahibəniz və diskussiyanız üçün təşəkkür edirik. Sizin rəylərinizi gözləyirik. Əziz izləyicilərimiz, şərhləri yazmağı da unutmayın və paylaşmağı da həmçinin. Sağ olun. Növbəti buraxılışımızda görüşərik. Hələlik.